Elmar salam, xoş gördük. Salam. Elmar, əvvəla səni təbrik edirik. Təbrik edirəm, daha doğrusu. Son Sağ ol, çox sağ ol. qələbiyyətinlə bağlı. Əgər bu videoya baxan insanlar bilmirlərsə, söhbət nədən gedir, zəhmət olmasa sən özün elə qısaca məlumat ver ki, bu nə idi, sənin qələbiyyətin və necə oldu ümumiyyətlə iştirak elədin bu festivalda? Aha, deməli belə. Qısa, konkret desəm, əgər biraz aid olmayacaq, ona görə biraz uzun deyəcəm, çox az biraz uzun deyəcəm də yəni. Deməli, bizim burada New York'a köçənmişdən öncə mən bir kursa yazıldım, online kursa yazıldım. Və kurs öyrədirdi ki, necə edə bilərsiniz böyük film setlərində iştirak edəsiniz və o setlərin vasitəsindən özünüz böyük film setində öz vəzifənizdə çalışırsınız. Yəni mən rejissoramsa, rejissor operatorlar orada həmin kursda operator olmaq üçün, aktyorlar da aktyor olmaq üçün həmin kursa yazılırdılar. O kurs mənə 10 ayda nə öyrətdi? 10 ayda öyrətdi ki, necə edə bilərsiniz Amerikada bədii film çəkəsiz. Amerikada Azərbaycan kimi deyildi. Yəni gələsən bir bədii film çəkmək üçün 50 min, 100 min tapasını çəkəsən, burada yəni 50 min, 100 minə heç eləmək olmaz. Yəni burada hər hansı götürdüyün balaca bir texniki hissənin də, misal üçün, bizdə Azərbaycanda aktyorları oynadırsan, Azərbaycanda aktyorun ən yaxşı halda müqavilə bağlayırsan, aktyorların xüsusi sığortası və ya texniki equipmentin, avadanlıqların şey sığortası yoxdur, məkanların sığortası. Burada kiçik bir məkana girsən çəkiliş eləməyə, həmin məkan çəkiliş üçün sığortalanmalıdır. Orada baş verəcək bütün situasiyalara görə sığortalanmalıdır. Bunlar hamısı puldur. Ona görə bunların üsulları var. Amerika'da hansısa yolla bədii film çəkmək mərhələsinə gəlirsən. Bu kurs elə bil ki, sənə bir var ki, universitetdə official, legal yollar, daha rəsmi yollar başlarlar. Rejissor olursan, gedirsən CV-ləri verirsən hansı şirkətlərə, mən rejissoram. Yəni bu üsulla 40-50 ilə, yəni bəlkə sən kimsə olursan, yəni belə deyil əslində. Yəni çünki Azərbaycandan bir adamsan, sən saqqalın belə, qaşların qalın, nə bilim kiprilərin qara. Yəni bu bilinir ki, Amerikan deyilsən və heç vaxt da Amerikana oxşamayacaqsan. Yəni gedib 100 min lirə əməliyyat eləsən də və oxşamadığın halda gəlib burada hansısa şirkətə deyəsən ki, ingilis dilini lap mükəmməl elədim belə. Gəlib müraciət etsən, mən rejissoram falan. Səni belə-belə rejissor kimi qəbul edir. Rejissor ən yüksək vəzifələrdən biridir ki, sən bir şirkətə gedirsən, sənə çəkib, mən bir də buranın direktoru elə də. Yəni, biraz real deyil. Bu kurs öyrədir ki, necə eləyə bilərsən ki, böyük film setlərində iştirak eləyəsən və həmin setlərin vasitəsilə özün özünə böyük film seti yaradasan. Bu mərhələlərin ilki festivallardır. Biz hansı ki festivallarda mənə əvvəl özüm də paylaşım eləmişdim. Volontyor kimi festivallara gedirdim. Həmin festivallarda fərqli-fərqli vəzifələrdə işləyirdim. Bəzən olub ki, festivala gələn iştirakçıların kassasında oturmuşdum. Kassada pulları sayırdım. Bəzən olurdu ki, içəridə qonaqları qəbul edirdim. Bəzən olub ki, misal üçün, sonuncu Havana Film Festivalında mən şeylərini, rejissorlarla işləyirdim. Biraz ssenaristlərlə işləyirdim. Onların elə bir Cənubi Amerikadan gələnləri, onları qarşılayırdım. Onları elə bir qabaq sıralarda öz yerlərində otuzdururdum. Onları atelə aparırdım və sələdə onların yanında bələdçi idim. Yəni fərqli-fərqli vəzifələrdə, festivallarda işlədim. Sonrakı mərhələ kino setlərində production assistant vəzifəsi idi. Yəni Azərbaycan da desən, setdə production assistant köməkçi, bütün setin köməkçisisən, yəni production köməkçisisən. Orada Azərbaycan sözünün lap quru sözdən setin fəhləsi vəzifəsi. Yəni setdə bütün işləri, yeri süpürmək, silmək falan. Yəni mən hətta production assistant da işlədim. İki filmdə production assistant işlədim. Bu filmlərdən birinin adı Sky şeydi, Warrior'dı, Kainat Döyüşçüləri, belə bir film idi. Fərqli fərqli bir iki dənə film vardı. Bir serialın epizodunda production assistant işlədim, amma gördüm həddindən artıq vaxtım çox gedib. Yəni vaxt itkisini oxşatdım, ona görə production assistant kimi gedə bilmədim. Background getmişəm, yəni arxa fon, mastovka kimi getmişəm. Bütün bu mərhələlər bizə sadəcə öyrədirdi ki, kino seti necə yaranır, necə kino seti təşkil olunur, prodüserlərlə münasibət necə qurmaq olur. Və üçüncü mərhələ isə festivallar üçün film çəkib, öz filmlərimi festivallara verməkdir. Bunun üçün bundan qabaq sən pul qazanmalısın.
ki öz pulunu öz sülünə xərcləsən. Çünki gedib kiməsə yaxınlaşsan ki, mənim belə bir mövzum var, belə ssenari var. Buna pul verin, çəkim. Yəni biraz real deyil, uzana bilər məsələ. Bayaq dediyim kimi, yəni 40 ilə 50 ilə sən gedib axırda bir dənə balaca bir film çəkərsən. Ona görə ən gözəl variant odur ki, özün pul qazanırsan. Bizə hələ Janet Urban idi mənim müəllimimin adı. İnternetdə axtarsan Janet Urban Hollywoodda 25 ildən çoxdur ki, səs rejissoru kimi işləyib, Discovery Channel-da işləyib, National Geographic-də işləyib, fərqli-fərqli bizim tanıdığımız History of the, yəni bizim sadəcə loqolarda tanıdığımız şirkətlər ki var, hansı ki onlarda 25 ilə yaxın işləyir. Afrikadan tutmuş dünyanın bütün ölkələrində sənədli filmləri, filmlərdə çəkib səs rejissoru kimi işləyib. O öz praktikasını belə bölüşürdü və mən də onun praktikasının nəticəsində biz burada şükür Allaha, yəni öz işimizi düzgün şəkildə qurmuşuq və müəyyən miqdarda pul qazana bilirik ki, hansı ki həmin pulu öz filmlərimizə sərf edirik. İlk filmi, yəni Ups filmini biz öz hesabımıza elədik. Burada müəyyən Ukraynalarla, Ruslarla danışdıq, çünki aktyorlara pul vermək məsələsinə gəlsəydi, pul yenə çatmazdı. Məsəl üçün 4000-ə yaxın pul xərclədik. 4 burada Amerikada bir çəkiliş eləyirsənsə, məsəl üçün adi suya, ağ suya da, yəni içəcəyin ağ suya təxminən 80 dollar bir gündə pul xərcləmişəm. 80 dollar ağ suya. Yəni bu ki biz onu təbii ki hazırlıqlı getsəydik, mən bilmirdim orada meşənin o ərazilərdə bax olacaq. Su hazırlıqlı getsəydik, yəni 10 dollara başa gələ bilən şey 80 dollara başa gəlməzdi bizə. Yəni biraz təcrübəsizlik oldu. Bəzi şeylərə biraz pul çox çıxdı. Amma ilk filmi öz hesabımıza elədik. Bizim bugünkü mərhələ öz hesabımıza film çəkib, sonradan film vasitəsilə pul qazanmaqdır. Təbii ki, biz burada filmi çəkməkdə məqsədimiz bazar deyil, biznes deyil. Bu sahəni inkişaf etdirməkdir. Ona görə burada yol gəlmişik bura. İlk filmi çəkdik və bir neçə, bir 10-a yaxın fərqli-fərqli festivallara göndərdik. Burada da təcrübəsizliyimiz oldu yenə. Festivalların xarakterlərinə uyğun olmayan kino göndərmişdik. Bəzi festivallar heç ümumiyyətlə bizə müraciət edirlər ki, sizin filmimiz bizim festivalın mövzularına uyğun gəlmir. Sadəcə biz qısa metrajlı film festivallarına vermişik. Bunların içində Action Case Festival var, Urban Action Showcase International Film Festival. Sırf döyüş filmlərdir bizim filmimizə uyğun gələndə. Onlar bizə official selection göndərdilər. Deməli, filmfree.com var internetdə. Filmfree.com bu Withoutbox kimi bir website-dir. Bu website-ların vasitəsilə insanlar öz filmlərini festivallara göndərə bilirlər və orada da festivallar sizin filmləri görə bilirlər. Təbii ki, bəzi festivallar puludur, bəzi festivallar pulsuzdur. Amma normal çəkisi olan festivallar, biraz səviyyəli festivallar hamısı pulsuzdur, puludur. Pulsuz festivallar amma təzə-təzə yaranmış festivallardır. Bizi ilk 3 ay öncə Urban Action Showcase Film Festival bizi qəbul elədi. Yəni açıq mən çox sevinmişdim bu duruma, çünki bu firma festival artıq 10 ilə yaxındır ki, fərqli-fərqli ölkələrin nümayəndələri burada iştirak edir. Bizim filmi qəbul elədilər. Mən sadəcə düşünürdüm ki, qəbul ediblər də, biraz sevinirdim, heç ümid eləmirdim ki, indi yarım finala, ya finala, ya nə bilim, mükafata. Onlara ümumiyyətlə ümid eləmirdim. Nəyə görə? Çünki burada çox eşitmişəm ki, yəni nə bilim, kənar ölkələrdən, nə bilim, müsəlman ölkəsindən azadından olan və müsəlmana oxşayan adamlar, o tipli adamlar, portfoliyası belə biraz, yəni də şərqdən olan insanlara Yaponiya şərqindən söhbət getmir, Çin şərqindən söhbət getmir, bizim şərqdən söhbət gedir. Bu ölkələrdən olan nümayəndələrə hardasa belə bir variantlar var ki, onlar qabağa gedə bilmirlər, nəsə problemlər çıxır, maneələr çox olur. Amma mən, yəni festival günü ki, artıq təqdimat mərasimi idi. Biz təbii ki, o vaxtı kimi bilirdik ki, artıq 1500-dən çox film iştirak eləmişdi qısa metrajlı kateqoriyasında. Orada 16 tane film seçilmişti. Oradan biri bizim film idi. 5-ci gün təqdimat günüydü. Artıq mükafatların veriləcəyi günüdür. Həmin gün bəlli olacaqdı. Yarım final, finalın cavabları və mükafatlandırma mərasimi. HBO-nun binasına biz daxil olduq. Yəni HBO özü burada çox məşhur bir təşkilat olduğuna görə, misal üçün Universal Studios-a girəndə adam qəribə bir əzəməti hiss edirdi orada. Çünki illərin orada əziyyətləri var, illərlə orada filmlər çəkilib, təqdimatlar keçirilib. Yəni dünyanın bizim televizordan uzaqdan gördüyümüz aktyorların gəldikləri, getdiyi yerlərdir, rejissorların fəaliyyət göstərdiyi bir şirkətdir. O böyük bir binada, olduqca əzəmətli bir binaya girirsən, böyük qabaqda da böyük bir loqo, HBO. Bu artıq bir həyəcanlıydı. Birinci mərhələ həyəcan. Sonradan herkes artık zallarına geçenden sonra, konaklar birbirlerini tanış olurlar, bizle müeyyen sohbetlerden sonra
Yəni təqdim etmə mərasimləri başladı. Bizdə qısa metrajlı təxminən ən axırıncı növ şeylərdən biri idi, kateqoriyalardan biri idi. Çünki uzun tam metrajlı filmlər başladı, ondan sonra sərhədli filmlər falan. Ən sonda qısa metrajlı filmlərin şey oldu. Neyse, nominasiyaların adları yazılırdı. Ən yaxşı döyüş filmi nominasiyası yazıldı. Ups yazıldı. Mən birinci orada bir dənə bizdən qabaqki kateqoriyada Cops kinosu vardı. O da Ups'a oxşuyurdu. Sadəcə C idi qabaqda da. Elə bu tam o deyildi. Ben dedim belki Ops'tu, sen Ups yazıblar. Yani nedense adam inanmırdı. Çünkü sen düzdür, əziyyət tərəfi başqa adam əziyyət çəkir, filmi işləyirsən, düzəldirsən, ama mükafat biraz da xəyal kimi gəlir. Gördüm Ups yazılıb. Artık yani səslənən çağıranda Elmar Bayramov, Ups filmi falan. Abi o yani hem biraz baktım, biraz heyecanlı dedim, hiç çıkmayayım, böyle yakın benden de aşırı. Yani, Ups, benim de adım değil. Çıxdım nesil yani, həqiqətən biraz dəhşətli yani şey deyil. Aslında Urban Action Showcase Film Festival dünyada 10 bindən çox festival içinde 100 en yaxşı festivaldan biridir. Demek yüzlüyü var, ilk yüzlüyü. Bu Showcase Festival yüzlüdədir. Var onluqda olan festivallar. Misal üçün Tribeca kimi, Toronto kimi, Cannes kimi film festivallar onluqda olan festival var, yüzlüyü olan. Bu film festival yüzlüyü olan festivaldır. Aslında kategori bakımından yaxşı kategoriyalı film festivaldır, action filmler için. Sevindirici oldu bu mərhələ. Biz hoş medalı, şey, mükafatı belə aldıq. Zaten kırmızı xalçaya yazıda çağırdılar falan edilir. Yani biraz qəribə həyəcan vardı. Həqiqətən çok həyəcanlıydım. Aslında ofis ortasında kişilerinde sevinmiştim. Dedim, elə bu kadar bəsdir. Yani mükafat almak lazım değildi. Bu da birinci mərhələ için bizim için çok yaxşıdır. Ama sonra da mükafatçı indi, yani həqiqətən artık bir inam yaranıb ki, bizim 2019-cu ilin əvvəli için, biz aslında bu ilin sonunda çekeceğiz. İkinci bir proyektimiz var, çok yaxşı proyektir. O proyekti dünya onluğunda olan film festivallarına vereceğiz. Artık yüzlüğü onluğunda olan film festivallara vereceğiz. Kifayet kadar da detaylı işleyecek bir proyekti. Yani böyle Urban Action Showcase hakkında bu kadar. Tam metrajlı film de kısa metrajda da seri aldı yoksa neydi? Ya hayır, bu tam metrajlı değil, kısa metrajlı film festivaldi ama bu kısa metrajlı film demek olar ki pilot versiyası sayılır. Çünkü bunu tam metrajlı ve serial da demiyorlar. İndi artık bütün 2019. yıl için nezarda tutulan bütün filmler, kısa metrajlılar, bakmayarak ki bitmiş fikir ifade edeceği, tam dolgun şekilde fikir ifade olunacağı bir film kimi bitecek ama pilot versiyası kimi de təqdim olunacak olarak ki bu serial veya da ki bədii film olabilir. Çünkü əməkdaşlıq eləyən təşkilatlar, misal üçün Urban Action Showcase-də özü gördü, Cinemax idi, Warner Brothers idi, burada kifayət qədər böyük təşkilatların prodüksiyonları iştirak edir. Biz de filmi detal işləyəcəyik, yani bu sefer artık film tam detal, bu filmi tək Black Garden işləməyəcək, yeni bir Amerikan production'dan müqavilə qurmuşuq, gənclər bizim yaşlardadırlar. İkinci proyekti filmi Black Garden olarak biz tek işlemeyeceğiz. Bunu burada Amerikan Production'la birlikte işleyeceğiz. Onlar hakkında da onların özleri izin olandan sonra ben tam etraflı malumat vereceğim. Onlar kimlerdiler, biz onların hansı şartlar altında işleyirik. Onlar da gənc təşkilatdır, bizim kimi gənc təşkilatdır ve inkişaf eləmək istəyən təşkilatdır. Bizim şərtlərlə razılaşdılar, ona göre bir yerde işlemeye razıdırlar. Ve onlar bizi texniki şekilde, texniki avadanlıqlarla support eləyəcəklər, dəstəkləyəcəklər, təmin eləyəcəklər ve biz bu şekilde biz de yaratıcı taraftan ve senaryo taraftan komanda şekilde yani emektaşlığı neticesinde bu filmi işleye. Yani böyle ihtimal ki bu yanvar ayının ortalarından çekilişlere başlasın. Senaryo bitiyor, şimdi üzerinde müeyyen işler gelir. Şu, yanvar ayında inşallah çekilişlere başlayacak. Həmin o layihə de yani döyüş filmidir, yoxsa o mesaj anında başka? Thriller janrdadır. Döyüş, əlbəyaxa döyüş olmayacak. Heç bir əlbəyaxa döyüş olmayacaq, ama silahdan istifadə olacaq. Nəzərə alsan ki, Elmar bir film çəkir, mümkün ki, kimsə kimsə vurmursa, sən gərək öldürə, yəni mümkündür, yəni qan olacaq əmrlər. Ümumiyyətlə, məndə belə təəssürat yaranır ki, Amerikanlılar daha çox horror janrına, belə bu tip janra meyilli. Sizdən fərqli olur. Amerikanlar deyən indi dünya qanun üzərində qurulub da. Bu dəqiqə insanlar qanun üzərində üzürlər. Yəni qanı sevir insanlar. Yəni baxsan Amerikan wrestlerlar yəni əslində nə edirlər? Yalandan bir-birini qaldırıb çırpırlar. Bütün millət qışqırır, vav edir. Yəni milyonlarla izləyiciləri var, reytingləri dağıdır. Çünki insanlar davanı xoşlayırlar. Amma biz dava vasitəsilə
məqsədimizdə olan mesajlarımızı insanlara çatdırırıq. Bizim məqsəd dava deyil. Biz sadəcə dava bunların sevdiyi şeydir. Bunların sevdiyi şeyin vasitəsilə lazım olan məlumatları biz ötürürük bunlara. Bizim indi bu filmdə kifayət qədər çoxlu mesajlar var. İkinci proyektdə olduqca çox mesaj var. Sadəcə öldürmək, qan, bu kimi bəzəkli, dünyanın bu dəqiqə sevdiyi bəzəkli şeylərin vasitəsilə sadəcə öz məlumatımızı maraqlı formada insanlara çatdıracaq inşallah. Ssenarini özüm işləmişəm, bütün detalların yazmışam, dialoqları bitirmişəm. Sadəcə ssenarini burada çünki nəzərə alsaq ki, biz Azərbaycanlıyıq, bizim dialoqlarımız nə qədər də olsa şərq mədəniyyətinə, mentalitetinə uyğun olan sual, cavab, dialoq olacaq. Ona görə mən dialoqları Amerikan sayağı eləməyə çalışmışam, amma yəni verəcəm onu, sırf Amerikan ssenarist var, bizim elə həmin o dediyim, adını çəkdiyim, qeydiyyədiyim production-a ssenarist var, onlara verəcəm. Həmin ssenarist onları Amerika dialoqlarına uyğunlaşdıracaq, onları şey edəcək, edit edəcək. O, bizə çünki orada Amerikanlara məxsus olan müəyyən frazalar və sözlər var ki, orada istifadə olunmalıdır. Yəni, dialoqları işləyəcəklər. Elmar, bəs sənin indi qalib olduğun bu festivaldan sonra hər hansı bir şirkətlərdən, prodüserlərdən əlavə başqa bir təşriflər oldu mu? Deməli, durum necədir? Bizdə 5 dəqiqəli bir film idi, qısa metrajlı bir film idi. Biz o 5 dəqiqənin içində maksimum özümüzü 1 dəqiqə göstərmişik. Çünki nəzərə alsan, teatrə girişi falanı. Bu film festivalın məqsədi döyüş qəhrəmanları, döyüşçü qəhrəmanları tapıb və digər təşkilatlara, böyük təşkilatlara təqdim eləməkdir. Biz rejissorların da vəzifələri həmin qəhrəmanları bunlara göstərməkdir. Mən bu festivalın məqsədini öncə bilmirdim. Yəni, biz bunlarla işləmək məqsədində deyildi. Biz ümumiyyətlə bir film çəkmişdik. Test edirdik. Görək, buradakı döyüşçülər necə döyüşürlər, buradakı komandalar necə işləmək olur, ümumiyyətlə məkan icazələri falan necədir. Bu test idi əslində. Sadəcə uğurlu bir test oldu. İndiki durum belədir ki, bizim bu komanda ilə çəkdiyimiz bu filmi vasitəsilə biz sadəcə təklif elədilər ki, növbəti festival üçün, yəni ilin ikinci yarısında, 2019-cu ilin ikinci yarısında təxminən avqust ayları ərəfələrinə gəlib çıxa bilər. Avqust, iyul-avqust aylarında dedi olacaq. Bura qəhrəmanla gəlin, yeni qəhrəman gətirin və həmin qəhrəmanı bizə çox gözəl şəkildə göstərin. Sizin döyüş bizim xoşumuza gəldi, eyni stildə davam edə bilərsiniz. Bunu festivalın rəhbəri mənə təklif edib. Festivalın rəhbərinin adı Konstantindir. Yəni, Konstantin bizim bu rus deyil, qara dəridir. Sadəcə bilməm niyə Konstantindir adı, çünki qaraların adları Konstantin çox vaxt olmurdu. Bizim Slavyanların adları oldu. Konstantindir adı, yəni onun sadəcə şəxsi təklifi oldu ki, mən çox rahatçılıqla, bu həm də prodüser kimi fəaliyyət göstərir, mən rahatçılıqla əməkdaşlıq etdiyim təşkilatlara proyekti təqdim edə bilərəm. Bizdən başqa əslində orada yeni qəhrəmanlar təklif edən bir çox qruplar vardı. Misal üçün, Yaponiyadan biri gəlmişdi, Pokemon qəhrəmanı gətirmişdi. Pokemon çox uğurlu bir qəhrəmandı, mən hətta bəyəndim onu. Adam döyüşür, sadəcə adamın üzərində virtual bir Pokemon var, biz bildiyimiz Pokemon, əminki o simvol var, o simvol döyüşür. Bunun elementlərini o da icra edir, çox yaxşı qrafika yığmışdılar və qəhrəman da fərqli qəhrəmandı. Misal üçün, təkrar bir qəhrəman deyildi. 5 dənə mükafat aldı da, həm animasiyasına görə mükafat aldı, həm rejissor işinə görə mükafat aldı. Rejissor işi, yəni döyüşünə görə, qurulduğu döyüşünə görə mükafat aldı. Çünki burada xüsusi ssenarinin bədii ardıcılığına fikir vermirdilər. Burada məqsəd çox gözəl döyüşmək və sadəcə bir ssenar olmalıdır. Tamam, ssenarisi də olmalıdır, bir mövzu olmalıdır, onun əsnasında döyüş olmalıdır. Yəni, əsas bunlara qəhrəman, bizim qəhrəman ümumi qəhrəman idi deyə, bizim qəhrəmanla bağlı heç müzakirə olmadı. Amma bizim döyüşlərlə bağlı mənə təklif edilər ki, bir qəhrəman qəti təqdim et bizə və döyüşləri olduqca, yəni bu döyüşlərə oxşasın, yeni stilə keçmə, bu stil yarab maraqlıdır. Çünki bu stil şərq döyüş əlbəxə stilini oxşuyur. Bilən daha çox toxunuş var, vurma var, bunun kimidir. Onların əslində daha çox xoşlarına gəlməsi səbəb də buydu. Vurmalar təbiidir, daha təbiidir, elə bir dəyirdir. Onu xüsusilə hətta vurğuladı ki, sizin, sizdə bu hissə ki, yaxşı alınır, toxunmalar elə bir doğrusudur, realdır. Bunun üzərində işləyin, bunu daha çox inkişaf etdirin. Yəni, mövzunu dəyişməyin. Çünki bəziləri burada hələ də Bruce Lee stilində döyüşlər düzəldirlər və hətta o, deyim ki,
bizə gülməli gəlir, misal üçün, deyir ki, Prustin dövrü keçib, amma burada o sevilir, o stil sevilir. O klasik stil kimi qəbul olunur, tullanır, belə qəribə təpiklər zatlar atır, yumruq dəymir adam azı da belə. Amma bu stil sevilir, bu Amerikada bir qeyri-adi bir hallar var, yəni bu bizə yaxın olmasa da sevilir, bu klasik Prustin stildə döyüşlər gedir. Yəni burada bir neçə qrup var ki, sırf o stildə döyüşür, yalnız o stildə. Məncə başqa cür bacarırlar. PlayStation Tekken oyununu sevirlər də. Ya Prustin köynə köylarını kopya edirlər. Yəni rəsmən Prustin köynə köyları kimi döyüşürlər. Yəni sevirlər yəni o stili. Belə. Aydın Dəlmar, çox sağ ol, sənə minnətdaram vaxt ayırdığına görə. Bizdə indi burada gecədir. Gecə təxmini saat. Bizdə üçə işləyir. Sizdə də yəqin gün ortadır. Gün ortadır sonradır. Saat 5-ə işləyir. 10 dəqiqə bizdə. Aha, yəni əməlli başlı fərqlidir bizim vaxtlar. Mənim gözlərim də artıq qızarıb. Amma dəyərdir gözləməyə. Yaxşı ki, gözlədim və sən də çox sağ ol ki, vaxtlardın bölüşdün. Mən əminəm ki, sənin burada dediyin informasiyadan bizim yerli kino sektoruna marağı olan gənclər də faydalanacaq və bilmək olmaz, bəlkə də kimsə buradan eşitdi informasiyadan dolayı hər hansı bir festivalda iştirak elədi və İnşallah. Zəhərdə nəsə bir uğurlar qazandı. Sağ ol, hər zaman. Hər zaman. Mən hər kəsə kim bu işlə məşğul olmaq istəyirsə çox rahatçılığını deyirəm. Sadəcə biraz həqiqətən baxsın, bəzi adamlara göstərsin işlərini. Zövqü varsa insanın, zövq çox önəmli məsələdir bu məsələdə. Zövqü varsa və təbii ki, bədii baxışları varsa, məsələlərin ardıcılığını, halını, situasiyasını hiss edirsə, məncə yəni məşğul olsun və 100% uğur qazana bilər. Azərbaycanda, Azərbaycandan kənarda hər yerdə uğur qazanmaq olur. Sadəcə insan gərək nəsə eləsin. Yəni, sadəcə biz yavaş-yavaş eləyirik nümunələr kimi gələcədə göstərəcəyik ki, necə reallaşdırmaq olur. Mən bunu 95% əminlə deyə bilərəm ki, mən şəxsən onu yavaş-yavaş göstərəcəm ki, necə reallaşdırmaq olur. İnşallah, Elmar. İnşallah, uğurlu olar. Gecəniz xeyirə. Səsin inşallah daima zirvələrdən gələr. Sağ ol, sağ ol, çox sağ ol. Oldu, Elmar. Hələlik. Sağ ol.